Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselam ala eşrefil enbiya nebina Muhammed ve ala alihi ve sahbihi ecma'in emma ba'd. Allah-u Teala'dan isterim ki Allah-u Teala bizim meclisimize bereket versin. Faydalı şekilde buradan durmağı nasip edesin. Öğrenmiş şekilde ve öyle fayda ki kıyamet günü lehimize hüccet olsun. Hem dünyada hem ahirette faydasını göre. Bu da ehli sünnenin öyle bir mevzudur ki herkese lazım olan mevzu. Bu mevzu insanın ehli bid'etten fergi nedir? Veyahut da insan ne vakit bilebilir ki gözü ehli sünnedendir, yoksa ehli bid'ettendir, hak üzeredir, yoksa batıl üzeredir, yani ettiği ibadet, egidesi. Bu mevzu bundan ibaret. Çünkü hadi usulü selase hi akidetu sahiha. Yani bu sayya yani geçtiğimiz üç esas. İki o sağlam egide, sahih egide ile odur. Yani bu üç esas ele bir şeydi ki kardeşler bunu bildikte bir ehli sünne bir Müslüman için rahat olur ki özünün doğru yolda olup olmadığını bilmek için. Hak yolda olduğunu olmadığını bilmek için. Bidat ehlindendir ya bidat ehlinden değil. Veyahut da ne vakit insan ne emel ederse, ne egideni itikad ederse o zaman bidat ehli sayılabilir. Bu önemli mevzudur. Ve bugün de bildiğiniz gibi yani yeryüzünde o kadar firgeler var ki, o kadar cemaatler var ki yani herkeste her firgede ne diyor? Yani ben dediğim, ben gittiğim yol, ben olduğum yol doğrudu, düzgün. Yani biz bu yolumuzun doğru, düzgün olduğunu yalnız yani isteklerle halledebilmeli. Yani benim isteğime göre, benim gittiğim yol doğrudu. Diğerinin isteğine göre, arzusuna göre onun gittiği yol doğrudu. Veyahut da onun havasına uygundu, o da değil ki benim yolum doğrudu. Veyahut da o öyle düşünür ki yani doğru olan yolda menem. Yani bunlar istekle, arzuyla veyahut da kimse neslinden olmakla ortaya çıkmır. Kimsen olmasıyla da ortaya çıkmır. Veyahut da her hansı bir ilme nail olmağınla da ortaya çıkmır. Ki yani sen yani doğru yoldasan, bu ilmi almışsansa, bu ilmi öğrenmişsense doğru yoldasan. Bu da değil. Demeli bu üç yani bu öyle bir esaslardı ki bu esaslar bize yani doğru yolda olduğumuzu öğretir ve bu esasları da hardan öğreniriz? Kitap ve sünneden ve seleften öğreniriz. Yani sahabelerin anlamından. Şimdi onlar inşallah böyle diye bu esaslar hamısı ayrı ayrılığında açıklanacak. Yani olabilir bu mevzu diğer yerlerde de zikir olunsun. Anlaşılsın. Ama yine üzerimize düşen oldu ki bu öyle mevzudur ki bu daima danışılası mevzu. Budu, egidedi, tohiddi. Bunlar daima danışılası mevzulardan. Yani bunları bir defa danışmakla yeterli değil. Daima Müslümanlar bu mevzu hakkında düşünmelidiler, öğrenmelidiler, araştırmalılar, bilmelidiler ki onlar için doğru yolda olup olmadığı belli olsun. Eğer biz bir üç esası bildikte, biler ise, öğrenir ise, tam şekilde, güzel şekilde başa düşer ise o zaman inşallah bizim yani ehli bidetten yani ehli bidete yani böyle diyeydi cevap olarak veyahut da özünün de doğru yolda olduğunu öğreten bir ilim. Hem ehli bidete cevap vereceksin. Çünkü bu esaslar öyle bir esaslardı ki her geçen de bu kitap ve sünneyle tasdik olma esaslı. İstekle, arzuyla yani şöhretle, şanla ortaya çıkan mesele değil. Böyle bir meselelerdi ki bu Allah-u Teala'nın istediğiydi.
Peygamberimiz sallallahu aleyhi ve sellem'in istediği. Ve bütün firgeler de dediğimiz gibi daima ne deyir? Gittiğim yol doğrudur, söylediğim yol doğrudur, bizim yani yolumuz doğrudur. Yani biz bu doğru olduğunu beyan etmek için bu esaslardan istifade ederse o zaman işimiz rahat olur. Ve hemçinin de bu esas bize ne öğretir? Yani ehlüsün, bir var ehlüsünle, bir de var ehli bidet. Bidet ehli, ehli sünne ehli. Bu üç esas hem de ehli sünnenin dairesidir. Yani bu üç esası insan özünde yerleştirirse, artık özünü ehli sünne dairesine dahil etmiş olur. Bu üç esasdan birini kenara koyarsa, birine emel etmezse, yani daireden kenara çıkarır özünü. Yani ehli bidet adını alabilir. Ve bu esaslardan birincisi de der ki ehli sünne la ya'khuduna mu'taqadatuhum illa min kitab ve sünne. Der ki ehli sünne ve cemaat itikadını, buraya dikkat edin ki kardeşler, itikadını yalnız kitap ve sünneden götürür. Yani böyle çıkır ki, öyle firgeler var ki, itikadını hardan götürür? Kenardan götürür. Egidesini, inancını kenardan götürür. Yani kitap ve sünneden götürmür, tek. Tek kitap ve sünneyle kifayetlenmir. Ama ehl-i sünne ise, itikadını hardan götürür? Kitap ve sünneden. Ama diğer firgeler olabilir, kitap ve sünneden de götürsün. Gondarma hadislerden de götürsün, hurafetten de götürsün, yuhulardan da götürsün. Yani öyle firgeler var ki, öyle cemaatler var ki, onlar itikadını görürsen yuhudan götürür. Şeyh yatır, seheri günü deyir ki, böyle bir egide var, böyle bir ibadet növü var, böyle bir inanç var. Ehl-i sünne, diğer firgelerden farklı olarak onlar itikad mevzusunu, inanç mevzusunu yalnız kitap ve sünneden götürür. Yani her bir halında egidenin, inancın bütün hallarını, bütün inceliklerini hamısını nereden götürür? Kitap ve sünneden götürür. Kitap ve sünneden götürür. Ve kitap ve sünneye de bağlanmakla bağlı Kur'an'da o kadar ayetler var ki yani kitaba, yani egidenizi, inancınızı kitap ve sünneden götürmeyi, kitap ve sünneden götürmeyle bağlı. Ayetler çoktu. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem'in ayet, hadisleri çoktu bu hakta. Allah Teala fe in tenazatun fi şeyin ferudduhu ila Allah ve Resul. Bir şeyde ihtilafa düştükte hara dönün deyin? Allah'a ve Resul'una dönün. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem der ki: "Aleykum bi sünneti ve sünneti hulefâ'r râşidîn." Yani sizin üzerinize yani benim sünnetim. Benim sünnetimden yapışın. Hatta deyir ki ağzı dişleriniz de böyle. Yani kitap ve sünne bizlere öğretir ki Müslüman itikadını, inancını yalnız kitap ve sünneden götürür. Bu sifet bidat ehlinde yoktur. Olabilir müeyyen hissesini götürsün kitaptan, sünneden. Ama bütünlükle bu gerarda değil ki egide yalnız kitap ve sünneden götürmeli. Onun haricinden götürmeyi olmaz. Bu inanç onlarda yoktur. Bidat ehlinde. Ama ehli sünne deyir ki yani kitap ve sünneden kenardan götürmeyi olmaz. Götürersen ise o zaman ne sayılırsan? Bidat ehli sayılırsın. Ve ikinci esas odur ki kullu fehmin. İkinci esas ehli sünnenin. Ehl-i sünne la yefhamuna el kitab ve sünne illa bi fehmi selef-i salih. Bir ki ehl-i sünne kitab ve sünneni yalnız selefin fehmiyle, anlamıyla, düşüncesiyle başa düşüyor. Bu ikinci esaslı ehl-i sünne. Onu ehl-i sünne dairesine salan ikinci esaslı ki onlar yalnız
kitab ve sünnəni sələfin fəhmi ilə başa düşür. Bu sələfin fəhmi deyəndə qardaşlar, burada qəsd olunan mövzu, sələfin fəhmi deyəndə qəsd olunan mövzu əqidə mövzusudur, inanc mövzularıdır. Fikir mövzular deyil. Çünki fikir mövzularda olur ki, sələflərdən biri belə deyir, digəri ona əks rəy deyir. Bu mövzudan söhbət getmir. Burada gedən mövzu, yəni mövzu o fəhm, sələfin fəhmi zəruri olan, yəni onu götürməyimiz lazım olan mövzu əqidə mövzu, etiqad mövzu. Bunu yalnız sələfin fəhmi ilə başa düşür. Ona görə əhl-i sünnə belə bir qayda çıxartır. Deyir ki, kullu fəhmin yuxalifu fəhmə sələfi salih fi məsəl-i əqidə və hiyə əqidətun batilə. Deyir ki, hər hansı bir fəhm, düşüncə əqidə məsələlərində, bax, görsən orada qeyd edir, əqidə məsələlərində sələfin fəhminə müxalif olarsa, o əqidə batil sayılır. Başa düşdünüz mü? Deməli, burada nə çıxır? Fikir məsələlər aid deyil. Fikir məsələlərdə fikir ayrılığı ola bilər. Bir sahabənin fikri başqa ola bilər, digər sahabənin fikri başqa ola bilər. Amma etiqad məsələlərində, inanc məsələlərində, imam məsələlərində hamısı nədir? Həm fikirdilər, yəni, həm rəydilər. Bu məsələ qəsd olunur. Və Peyğəmbərimiz s.ə.v. deyir ki, ümmətim 73 firqəyə bölünəcək. Və ondan bir firqə cənnətə girəcək. Və digər firqələr isə qalan 72-si deyir cəhənnəmə girəcək. Elə deyilmi hədisdə? Yəni onları cəhənnəmə salan bu əqidə məsələləridir, etiqad məsələləridir, iman məsələləridir. Yəni, fikir məsələlər deyil. Və buna görə də əhl-i sünnənin əsaslarından olan ikinci əsas bizə öyrətir ki, əhl-i sünnə kitab və sünnəni sələfin fəhmi ilə başa düşür. Bunu burada da kitab və sünnəni sələfin fəhmi deyəndə etiqad mövzuları qəsd olunur. Əqidə mövzuları, inanc mövzuları qəsd olunur. Çünki qaydada deyir ki, hər hansı bir fəhm əqidə məsələlərində sələfin fəhminə uyğun deyilsə, əqidə məsələlərində sələfin anlamına, fəhminə uyğun deyilsə, o əqidə nə sayılır? Batil sayılır. Amma ki, bidət əhli isə görəndə ki, onlar etiqadını tam şəkildə kitab və sünnədən götürmürlər. Və sonra etiqad məsələlərində tam kitab və sünnəni əqidə mövzusunda kitab və sünnəni sələfin fəhmi ilə başa düşmürlər. Sələfin fəhmi ilə başa düşmədiyi üçün də onlar nə sayılır? Bidət əhli sayılır. Mütləq sələfin fəhmi lazımdır əqidə mövzusunda. Etiqad mövzusunda. Yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bizlərə bildirəndə ki, ümmətim 73 firqəyə bölünəcək və orada hədisin sonunda nəyi qeyd edib Peyğəmbər? Soruşanda ya Rasulullah onlar kimlərdir? Deyir ki, onlar mən və mənim sahabelərimin yolunu gedənlərdir. Yəni o və biz bilirik ki, yəni hər hansı bir xırda məsələyə görə Allah Teala insanı cəhənnəmə salmır. Yalnız əqidəvi məsələlər, inanc məsələlər, iman məsələlər onları cəhənnəmə düşməsinə səbəb olur. Və buna görə də müsəlman etiqad məsələlərində sələfin fəhmi mütləq olmalıdır. Allahın ad və sifətlər mövzusunda, ahirət mövzusunda, yəni qiyamət mövzusunda, yəni iman mövzusunda mütləq sələfin fəhmi olmalıdır. Sələfin düşüncəsi olmalıdır. Bundan qeyri düşüncə qəbul olunmalıdır. Əgər kimsə ola bilər etiqadını kitab və sünnədən götürür və həmən əqidəni o etiqadı sələfin fəhmi ilə başa düşmürsə, sələfin etiqadı deyilsə, həmin etiqad, o zaman o batil sayılır. Misal üçün, bax, sələf təvəssül mövzusunda hansı əqidədədir? O şey ki, kitab və sünnədə gəlib, o ilə kifayətlənirlər. Əlavə, yəni deyək ki, sələf, yəni özlərindən nəsə iştihad eləmirlər. Kitab və sünnə nəyi ispat edibsə, əqidə mövzusunda, yəni vasitə mövzusunda, təvəssül mövzusunda onu ispat edir.
Ama bidət əhli isə onlar üçün fərqi yoxdur. Onlar ölüdən ölünü də təvəssül edirlər. Ölünü də yəni ortaya qoyaraqdan dua edirlər. Onun hörmətinə də dua edirlər. Və yaxud da digər məsələlər, ona oxşar digər məsələlər. Amma əhlüsünnə bunlardan fərqlidir. Niyə? Çünki əhlüsünnə təvəssül mövzusu olsun, inanc mövzusu olsun, hər hansı mövzu, əqidəvi mövzusu olsun, mütləq nəyə dayanır? Sələfin fəhminə dayanır. Bunlara misal olaraq, qardaşlar, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sağ ikən sahabələr cümə günü və yaxud da digər günləri yağış yağması üçün kimə müraciət edirlər? Dua etsin deyə kimə müraciət edirlər? Peyğəmbərə sallallahu əleyhi və səlləm müraciət edirlər. Peyğəmbər minbərdə ikən sahabə girirdi, deyir, ya Rasulullah, dua et, yağış, yəni yağış yağsın. Mallarımız hələk oldu. Düzdür mü? Yəni bu düşüncə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dünyasını dəyişdikdən sonra necə oldu yəni? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm qəbrinin üzərinə mi getdilər, yoxsa digər sahabələrdən mi yəni, müraciət elədilər? Əmisi olan Abbas radiyallahu anh, narda müraciət elədilər. Yəni, bu nədir? Bu sələfin fəhmidir. Amma sən bugün qəbrin üzərinə gedib desən ki, ya Rasulullah, dua ilə yağış yağsın, sələfin fəhminə, əqidəsinə uyğun deyil. Çünki o şey icazəli olsaydılar, onlar onu birinci etməyə idilər. Elə deyil mi? Bu misal olaraq çəkdim ki, bunu başa düşəsiz. Yəni, sələfin fəhmi deyəndə, mütləq sələfin fəhmi lazımdır deyəndə, əqidə, iman, inanc mövzuları qəsd olunur. Hər hansı bir yəni fikir məsələ, ixtilaflı məsələlər qəsd olunur. Və əhlüsünnənin üçüncü əsası, deyir ki, əhlüsünnənin üçüncü əsasında deyir ki, əhlüsünnə lə yudxilunə uquləhum fibəbil qeybiyyət, istiqlələn. Deyir ki, əhlüsünnə qeybi məsələlərdə ağılını və yaxud da ağılını qeybi məsələlərə müdaxilə eləmir. Ağılla qeybi məsələlərə hökum vermir. Burada da qaydaya əsasən deyir ki, lə mədxələlil əqli fi bəbil qeybiyyət. Və əhlüsün də burada qayda çıxarır ki, qeybi məsələlərdə ağıla yer yoxdur. Məsələ qeybidirsə, o zaman sən ağılla müdaxilə edə bilməzsən, fikir söyləyə bilməzsən. Bu əhl-i sünnənin digər firqələrdən, bidət əhlindən olan fərqidir. Və əhl-i sünnənin saydığımız şeylər də əhl-i sünnənin əsaslarıdır. Üç əsas əhl-i sünnə əqidəsini bu üç əsas üzrə qurur. Onlar etiqadını kitab və sünnədən götürürlər, ondan kənara çıxmırlar və kitab və sünnəni əqidə məsələlərində sələfin fəhmi ilə anlayırlar. Sələfin fəhmindən başqa əqidəni qəbul etmirlər. Əgər hər hansı bir fəhmdə, yəni əqidədə sələfin fəhmi yoxdursa, zikir olunmursa, o əqidə batil. Və həmçinin üçüncü əsas da deyir ki, əhlüsünnə qeybi məsələlərdə ağla yer verir. Yəni, bu biraz bizə bir təhər gəlir. Bu böyük məsələdir, qardaşlar. Yəni, qeybi məsələlərdə ağla yer vermir, bu böyük məsələdir. Bunun arxasınca çox məsələlər var ki, bu qaydaya görə tətbiq olunur və həll olunur. Misal üçün, qeybi məsələlər nədir? Ahirətdə, yəni insan dünyasını dəyişdikdən sonra nə baş verəcəksa? Cənnət, cəhənnəm, sirat, sorğu, sual, qəbir əzabı, mələklərə iman. Bunlar hamısı bizim üçün nədir? Qeybidir. Allahın ad və sifətləri bizim üçün nədir? Qeybidir. Qeybi olduqda əhlüsün də bunu ona görə zikr edir ki, qeybi məsələlərdə ağla yer vermir. Bidət əhlindən fərqli olaraq. Niyə? Çünki məsələ qeybi olanda, yəni o axtı elmin olmadıqda, bilgin olmadıqda, ağılla bir şeyə müdaxilə etmək olar mı? Xeyr. Ona görə əhl-i sünnə bu məsələdə ən salamat bir firqədir. Misal üçün, əhl-i sünnə Allahın üzü var.
Allah'ın eli var. Allah erşe yükseldi. Ağılla müdahale edir mi? Hayır. Ne ayırır? Olduğu kimi ispat edir. Veyahut da kebir azabı. Kebir azabında neler baş verir? Ağılla müdahale edir mi ki yani kebirde falan azap da olur. Falan azap olur. Azap bu formada olur. Bu şekilde olur. Veyahut da sorgusal ahirette bu formada olacak. Bunu ağılla diyebilir mi? Hayır. Mütlek geybi meselelerde ne lazımdı? Delil. Ona göre geybi meseleler mütlek delile dayanır. Delilimiz nedir? Kitap ve sünnet. Ve geybi meselelerde ehl-i sünnet gayde olarak yani bir mana olarak iki geybi meselelerde ağla yeri yoktur. Bunu bildikten sonra her hansı bir karşına geybi mesele çıkarsa bu gaydanın kabağına koyursan ki ehl-i sünnenin bidat ehlinden farklı olarak onlar geybi meselelerden ağrır, ağla yer vermirler. Ama bidat ehli ağıllarına yer verdiği için bugün ad ve sıfatlar mevzusunda ne ağrırlar? Səhflərə yol verirler. Oxşatırlar, bənzətirlər, təbil edirlər. Niye? Çünkü ağılla fikirləşirlər. Olmaz. Necə Allah-u Teala'nın əli var. Çünkü öz ağıllarıyla fikirləşirlər. Necə Allah-u Teala'nın üzü var. Çünkü öz ağıllarıyla fikirləşirlər. Sıra o hemen onlar insana oxşadırlar. Ona göre ne ağırlar? İnkar edilmeye mecbur olurlar. İnkar edirlər sifəti veyahut da təbil edirlər. Başka mana yedir. Yozullah. Ama ehl-i sünne bu meselede ümmi gayda olarak bizlere öğretir ki yani geybi meselelerde ağla yeri yoktur. Geybi meseleler yalnız delile dayanır. Bu üç esas ehl-i sünnenin esasıdır arkadaşlar. Bu üç esas ehl-i sünneni diğer bidat ehlinden fərqləndirən esasdır. Eğer senin kardeşinde bu üç esas cem olubsa, o ehl-i sünnet dairesindedir ve ehl-i sünneden sayılır. Bu üç esas cemlenen her hansı bir Müslüman kardeşini kırda bir meseleyle daireden çıkarabilmez. Mütlek böyle müteber esaslara muhalif olarsa o zaman, diğerse ki itikad kitap ve sünneden ve kenardan da götürülür, o zaman çıxarabilirsin daireden. Deyersa ki, etiqadı selefin fahmi lazım değil, bu zaman ehl-i sünnet dairesinden çıxır. Bidat ehli sayılır. Veyahut da ikisi var, etiqadını kitab ve sünnetten götürür. Selefin fahmi var, ama geybi meselelerde ağla yer verir. Yani şeriyeti ağlına tabi edir. Bu zaman da yine de ehli bidat sayılır. Bidat ehli sayılır. Bunlar hamılıkla, yani tövlükle bir yerde olmalı. Bu üç esas. Bu ehl-i sünnenin esasları. Ve ehl-i sünnenin dairesidir. Ve kim bu üç esası özünde cem ederse o ehl-i sünneden sayılır. Ve özünü ehl-i sünneden olduğunu bilsin. Eğer yok, itikadı kenardan götürerse veyahut da selefin fehmine önem vermezse veyahut da gibi meselelerde ağla yer vererse o zaman bilsin ki bidat ehlidir. Ve karşındakinin de ehl-i sünneden olup olmadığını bu üç esasla bilebilir. Bu üç esas dediğimiz gibi ehl-i sünnenin esaslarıdır ve ehl-i sünnenin egidesi bu üç esas üzere bina olmuş.